Bir maraqlı şey de size deyim, biləsiniz. 2-3 kardeşle bircə şəhərdə hava qəbul edirdik. Birden təsadüfən karşımıza bir içkili, sərxoş bir kəs çıxdı. Görən kimi bizi ürəkdən dedi, mənim müsəlman kardeşlerim, namaz qılan kardeşlerim. Sözü namaz qılan deyil. O saqqaldan başa düşdü ki, bunlar müsəlmandır, namaz qılanlardır. İçkili sərxoş demedi ki, mənim vəhabi kardeşim. Və yaxud ey vəhabi. Bəs ağıl başında olan səviyyəli insanlar bu sözü necə dilinə gətirib deyir? Hansı əsasa görə? Əgər Qurandan, hədisdən dəlil gətirsələr ki, Quranda və ya hədisdə belə bir təriqət, belə bir firqə var, qəbul edərəm. Ancaq insanlar tərəfindən sonradan uydurulan hər hansı bir firqədən biz uzaqız. Necə ki, Yusuf aleyhisselam canavarın, necə ki, canavar Yusuf aleyhisselamın o köynəyindəki qanından uzaq idi. Başa düşdünüz nə demək istəyirəm? O vaxt Yusuf aleyhisselamın qardaşları onun köynəyinin üstünə biraz qan döküb, gətirib atalarına, yəni Yaqub aleyhisselamı dedilər ki, Yusuf aleyhisselamı canavar parçalayıb. Yazıq canavarın heç xəbəri yox idi. İndi də bizim, biz yazıqların heç xəbəri yoxdur ki, o vahabilik ümumiyyətlə nə deməkdir? Hardan uydurulub, hardan çıxarılıb? Biz böyle bir mərhumdan kənarız, uzaqız.